Bu gözəl bahar fəslində mənə böyük bir şərəf nəsib oldu. CXR sədri Si Jinping tərəfindən Çin Xalq Respublikasının Azərbaycan Respublikasındakı 10-cu fövqəladə və səlahiyyətli səfiri təyin edildi. İlk dəfə olaraq bu zəngin, gözəl enerji və həyatsevərlik dolu torpağa qədəm qoyarkən üzərimə şərəfli missiyanın və olduqca böyük bir məsuliyyətin etibar edildiyinin dərindən fərqindəyəm. Bakıya gəldikdən cəmi 3-cü gündə etimadnaməmi Azərbaycan Respublikasının prezidenti cənab İlham Əliyevə təqdim etdim ki, bu da Azərbaycan dövlət başçısının və hökumətinin Çin-Azərbaycan münasibətlərinə yüksək dəyər verdiyinin bariz göstəricisidir. Çin və Azərbaycan strateji tərəfdaşdır. Son illər iki ölkənin dövlət başçılarının xüsusi diqqəti və birbaşa qayğısı nəticəsində Çin-Azərbaycan münasibətləri inkişafda müsbət dinamikanı qoruyub saxlayır. Siyasi qarşılıqlı etimad getdikcə daha da möhkəmlənir. Bir kəmər, bir yol təşəbbüsü çərçivəsində və beynəlxalq arenada əməkdaşlıq sahəsində mühüm, səmərəli və məhsuldar nəticələr əldə olunmuşdur. Çin Xalq Respublikasının sədri Si Jinpingin dəvəti ilə Azərbaycan Respublikasının prezidenti İlham Əliyev 22-24 aprel tarixlərində Çində dövlət səfərində olacaq. Bu səfər prezident İlham Əliyevin Çinə sayca 7-ci səfəridir. Səfər çərçivəsində Çin Xalq Respublikasının sədri Si Jinping Azərbaycan prezidenti İlham Əliyevlə Çin-Azərbaycan münasibətlərinin gələcək inkişafı üçün yeni planların hazırlanması danışıqlarını aparacaq. Həmçinin Çin Dövlət Şurasının baş naziri Li Qiang və Ümumçin Xalq Nümayəndələri Məclisi Daimi Komitəsinin sədri Zhao Letsi də prezident İlham Əliyevlə görüşəcək. Müxtəlif sahələr üzrə əməkdaşlıqla bağlı fikir mübadiləsi aparacaqlar. Çin tərəfi əmindir ki, bu səfər Çin-Azərbaycan strateji tərəfdaşlıq münasibətlərinin daha da dərinləşməsinə töhfə verəcək və hər iki xalqın mənafeyinə xidmət edəcək. Çin Xalq Respublikasının Azərbaycandakı səfiri kimi fəaliyyətə yenicə başladığım bir vaxtda bu cür əhəmiyyətli və tarixi hadisə, yüksək səviyyəli dövlət səfərinin şahidi olmaq mənim üçün böyük şərəfdir. Əminəm ki, bu səfər tam uğurlu keçəcək. Çin tərəfi Azərbaycan tərəfi ilə birlikdə dövlət başçılarının razılaşmalarının həyata keçirilməsi və hər iki ölkənin və xalqlarının rifahı naminə Çin-Azərbaycan münasibətlərinin yüksək səviyyədə davamlı inkişafının təmin olunması üçün birgə səylər göstərməyə hazırdır. Çin və Azərbaycanı minlərlə dağ və çaylar bir-birindən ayırsa da, iki ölkə arasında ənənəvi dostluğun dərin tarixi vardır. Hələ qədim dövrlərdən başlayaraq ölkələrimiz böyük İpək yolu vasitəsilə bir-biri ilə mədəni mübadilə aparmış, qarşılıqlı zənginləşmə və öyrənmə prosesindən keçmişdir. Azərbaycan müstəqilliyini bərpa etdikdən qısa müddət sonra Çin Azərbaycanın müstəqilliyini tanımış və diplomatik münasibətlər qurmuşdur. Bu, iki ölkə arasında dostluq əlaqələrinin yeni mərhələsinin başlanğıcı idi. Çində belə bir qədim deyim var: su içərkən quyu qazanın kim olduğunu unutma. Azərbaycan xalqının ümummilli lideri Heydər Əliyev Azərbaycanın müasirləşməsi prosesinin memarı olmaqla yanaşı, Çin-Azərbaycan dostluğunun da əsasını qoymuşdur. Çin ilə münasibətləri ölkənin xarici siyasətində prioritet istiqamət kimi dəyərləndirən Heydər Əliyev iki tərəfli münasibətlərin uzun müddətli, sağlam və sabit inkişafı üçün möhkəm təməl yaratmış və buna mühüm töhfə vermişdir. Azərbaycan Respublikasının prezidenti İlham Əliyev Çin ilə münasibətlərin inkişafına böyük önəm verir və Çin xalqının səmimi dostudur. Çin Xalq Respublikasının sədri Si Jinping və prezident İlham Əliyev dəfələrlə görüşmüş, yaxşı işgüzar münasibətlər və dərin səmimi şəxsi dostluq qurmuşlar. Ötən ilin iyul ayında hər iki ölkənin lideri iki tərəfli münasibətlərin strateji tərəfdaşlıq səviyyəsinə yüksəldiyini elan etmiş, müxtəlif sahələrdə praqmatik əməkdaşlığı yeni mərhələyə yüksəltmişlər. İki ölkə arasında yüksək səviyyəli təmaslar və mübadilələr daha intensiv xarakter almış, siyasi qarşılıqlı etimad getdikcə daha da möhkəmlənmişdir. Hər iki ölkə bir-birini əsas milli maraqlara dair məsələlərdə qətiyyətlə dəstəkləyir. BMT, Şanxay Əməkdaşlıq Təşkilatı və Asiyada qarşılıqlı fəaliyyət və etimad tədbirləri üzrə müşavirə kimi çoxtərəfli mexanizmlər çərçivəsində sıx əməkdaşlıq edir, daha ədalətli və rasional dünya nizamının formalaşması üçün çalışırlar.
Çin-Azərbaycan ticarət iqtisadi əməkdaşlığı da daim uğurla inkişaf edir. 2024-cü ildə iki ölkə arasında iki tərəfli ticarət dövriyyəsi tarixdə rekord səviyyəyə çatmışdır. Yaxın zamanda Çin-Azərbaycan hökumətlərarası ticarət və iqtisadi əməkdaşlıq üzrə komissiyasının 10-cu iclası uğurla keçirilmiş. Ticarət və investisiya, nəqliyyat və kommunikasiya, yaşıl enerji, infrastruktur, rəqəmsal iqtisadiyyat və digər sahələrdə əməkdaşlığın gücləndirilməsi barədə razılıq əldə olunmuşdur. Azərbaycan bir kəmər, bir yol təşəbbüsünün birgə qurulmasında iştirak edən ilk ölkələrdən biri olmuşdur. Çin isə Trans-Xəzər beynəlxalq nəqliyyat marşrutunun irəli aparılmasında fəal iştirak edir. 2024-cü ildə Azərbaycan üzərindən tranzit keçən Çin-Avropa Trans-Xəzər konteyner qatarlarının sayı illik ifadədə 30 dəfə artmış, bu isə qlobal istehsal və təchizat zəncirinin sabitliyinin qorunmasına mühüm töhfə vermişdir. İki ölkə arasında mədəni mübadilə də layiqli və məhsuldar xarakter daşıyır. Azərbaycanda Çini və Çin dilini öyrənmək bumu sürətlə yayılmaqla davam edir. Azərbaycan Çin vətəndaşları üçün birtərəfli qaydada bir illik vizasız rejimin tətbiq olunmasına dair qərar qəbul etmişdir. İnsan resurslarının qarşılıqlı mübadiləsinin asanlaşdırılması üçün hər iki tərəf müvafiq tədbirləri fəal şəkildə araşdırır. Çində belə bir deyim var. Tonqalın üstünə nə qədər çox insan odun qoysa, alovu bir o qədər də gür olar. Azərbaycan atalar sözündə isə deyilir, güc birlikdədir. Bu müdrik kəlamlar bir daha göstərir ki, birliyin və əməkdaşlığın ruhu hər iki xalqın qəlbində dərin kök salmışdır. Çin və Azərbaycan qlobal cənubun mühüm üzvləridir. Hər iki ölkə dünyada multilateralizmi dəstəkləyir və iqtisadi qloballaşmanın tərəfdarıdır. Mürəkkəb beynəlxalq vəziyyət fonunda hər iki tərəf həmrəyliyi daha da möhkəmləndirməli, düzgün yoldan dönməməli, tarixin və bəşəriyyət sivilizasiyasının tərəqqisinin doğru tərəfində dayanmalı. Beynəlxalq dürüstlüyün və ədalətin müdafiəsi, eləcə də bəşəriyyətin ortaq taleyini paylaşan birgə gələcək cəmiyyətin qurulması naminə birgə çalışmalıdır. Gələcəyə baxarkən əminliklə demək olar ki, Çin-Azərbaycan strateji tərəfdaşlığı geniş perspektivlərə və böyük ümidlərə malikdir. Çin Xalq Respublikasının Azərbaycandakı yeni səfiri kimi mən öz vəzifəmi vicdanla yerinə yetirəcək. Qətiyyətli səylərlə iki ölkə arasında dostluq münasibətlərinin, praqmatik əməkdaşlığın və xalqlar arasında qarşılıqlı anlaşmanın inkişafına töhfə verməyə məqsədyönlü şəkildə çalışacağam. Azərbaycan cəmiyyətinin bütün təbəqələrinin nümayəndələri ilə əlaqələrin möhkəmləndirilməsini səbirsizliklə gözləyirik. Qarşılıqlı anlaşmanın daha da dərinləşəcəyinə inanırıq və Çin-Azərbaycan strateji tərəfdaşlığının yeni inkişaf mərhələsinə qədəm qoyması üçün töhfə verməyə səylərimizi əsirgəməyəcəyik.